Azerbaycan Respublikası Prezidenti Cenab İlham Aliyev. The President of Azerbaijan, Mr. İlham Aliyev. Mərasim çempionatın bayraqlarının arenaya daxil olması ilə başladı. Sonra dünya çempionatında iştirak edən ölkələrin bayraqları təqdim olundu. Qeyd edək ki, Azərbaycan paytaxtının ev sahibliyi etdiyi daha bir mötəbər beynəlxalq əhəmiyyətli bu yarış sentyabrın 26-sından oktyabrın 8-inə dək Bakıda Heydər Əliyev adına idman konsert kompleksində keçiriləcək. Xatırladaq ki, indiyə qədər Bakıda boks üzrə yeniyetmələr və gənclər arasında dünya birincilikləri uğurla reallaşdırılıb. Böyüklər arasında boks üzrə dünya çempionatı isə ilk dəfə təşkil olunur. Təqdirə layiq aldır ki, MDB məkanında məhz Azərbaycan ilk dəfə belə bir möhtəşəm yarışa ev sahibliyi edir. Ümumilikdə bu cür yüksək səviyyəli beynəlxalq yarış Postsovet məkanında yalnız 1989-cu ildə Moskvada baş tutub. Bu dəfəki boks üzrə dünya çempionatına 113 ölkədən 570 boksçu qatılıb. Açılış mərasimində çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov bu mötəbər beynəlxalq yarışın keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. O, ölkəmizin son illərdə bir çox beynəlxalq yarışlara ev sahibliyi etdiyini, boks üzrə dünya çempionatının isə bu sırada mühüm əhəmiyyət kəsb etdiyini bildirdi. AIBA Boks Federasiyasının prezidenti Çin Kuo Wu da Bakıda son illərdə çox böyük idman yarışlarının keçirildiyini diqqətə çatdırdı. Bildirdi ki, bu çempionatın özəlliyi onun London Olimpiya oyunlarına lisensiya xarakterli olmasıdır. Beynəlxalq Boks Asosiasiyası adından prezident İlham Əliyevə boksun və idmanın bir çox növlərinin inkişafına verdiyi dəstəyə görə təşəkkür edən Çin Kuo Wu, boks üzrə dünya çempionatının AIBA'nın qaydalarına və prinsiplərinə uyğun keçiriləcəyini, dünya çempionatının səviyyəsindən boks həvəskarlarının razı qalacağını dedi. Əmin olduğunu bildirdi ki, ringdə ən dəyərli və yaxşı nəticələri ilə seçiləcək boksçular qələbə qazanacaq. Çin Kuo Wu çıxışına sağ ol Azərbaycan, sağ ol Bakı sözləri ilə yekun vurdu. Sağ ol Azərbaycan, sağ ol Bakı. Azərbaycan Boks Federasiyasının prezidenti Kemaləddin Heydərov isə dövlət başçısının idmanın inkişafı ilə bağlı həyata keçirdiyi tədbirlər nəticəsində Azərbaycanın böyük idman ailəsinə daxil olduğunu bildirdi. Azərbaycan boksçuları beynəlxalq yarışlarda hər zaman müvəffəqiyyətlə çıxış ediblər deyən Kemaləddin Heydərov, ölkədə boksçular üçün təlim məşq zallarının tikilib istifadəyə verildiyini, Azərbaycanda boksla bağlı bir çox beynəlxalq yarışların keçirildiyini vurğuladı. O, bu dəfəki dünya çempionatında 113 ölkədən 570 boksçunun iştirak etdiyini dedi və onlara uğurlar arzuladı. Azərbaycan Respublikasının dövlət himni səsləndi. Dünya çempionatının hakimləri and içdi. Bakıda keçirilən dünya çempionatında iştirak edən ölkələrin bayraqları meydanı tərk etdikdən sonra şov proqram başladı. Zəngin Azərbaycan mədəniyyətinin və musiqisinin təqdim olunduğu bu beynəlxalq idman hadisəsi bir növ ölkəmizin təbliğatına çevrildi. Dünya əhəmiyyətli yarışların təşkilində və keçirilməsində ölkəmizin çəkisini və nüfuzunu göstərdi.
Qeyd edək ki, Bakıda baş tutan boks üzrə dünya çempionatı 2012-ci ildə Londonda keçiriləcək yay olimpiya oyunlarına lisensiya xarakteri daşıyır. Bakıdakı dünya çempionatında 92 idmançı London olimpiyadasına vəsiqə qazanacaq. 49, 52, 56, 60, 64, 69, 75 və 81 kilogram çəki dərəcələrində 4-də 1 final mərhələsinə çıxacaq idmançılar olimpiyadaya vəsiqəni təmin edəcəklər. Bundan başqa 91 kilogram və bu kilogramdan yuxarı çəki dərəcələrində 1-6 yerləri tutan boksçular da London olimpiyadasında iştirak etmək hüququ qazanacaqlar. Milli komandamız dünya çempionatında 9 çəki dərəcəsində təmsil olunacaq. 75 kilogram çəki dərəcəsində Soltan Miqitinov WSB Ligasından London Olimpiyadasına vəsiqə qazandığından bu çəki dərəcəsində boksumuz iştirak etməyəcək. Xatırladaq ki, Azərbaycandan yalnız Ağası Məmmədov 2003-cü ildə boks üzrə dünya çempionu adına layiq görülüb. Sonuncu boks üzrə Avropa çempionatında isə idmançılarımız 2 qızıl və 1 bürünc medalla komanda hesabında 2-ci yeri tutublar. Beləliklə, Odlar Diyarı Azərbaycanda baş tutan növbəti beynəlxalq miqyaslı idman yarışı böyük təntənəyə çevrildi. Dünyanın diqqətini bir daha qədim tarixə, zəngin milli mənəvi dəyərlərə sahib olan, müasir görkəmi ilə diqqət çəkən ölkəmizə, Azərbaycana yönəltdi.